Əlifbanı öyrənirəm. B B B hərfi hara qaçdı? Bəlkə o kitabdadır? Alagöz buzov görüb, bəlkə bizim B hərfin. A'dan sonra durur o. Tapıb onu göstərin. Böyük B Kiçik B Dostlar, gəlin indi B hərfi ilə başlayan sözləri deyək. Baba Baba Balık Balık Biber Biber Balış Balış Bu şəkillər hansı səslə başlayır? Balaca dostum, bugün səninlə B hərfini öyrəndik. Kanalı izləməyə davam et. Hələ səninlə birlikdə çox hərf öyrənəcəyik. Kanala abunə olmağı unutmayın.